Dövlət Məşğulluq Agentliyinin Lənkəran Astara Regional Məşğulluq Filialının təşkilatçılığı ilə Masallıda əmək yarmarkası keçirilib. 25 müəssisənin iştirak etdiyi tədbirdə işsiz və iş axtaran vətəndaşlara müəssisələr tərəfindən 300-ə yaxın vakant iş yeri təqdim edilib. Vakansiya təqdim edilən işə götürənlər arasında həm dövlət müəssisələri, həm də özəl şirkətlər var. İş yerləri iqtisadi fəaliyyət növünə görə regionun əmək bazarının tələbatına uyğun olaraq müxtəlif sahələri əhatə edir. Bununla yanaşı peşə bacarığına uyğun iş tapılmasında çətinlik yaranan şəxslərin peşə hazırlığına, ödənişli ictimai iaşə və özünü məşğulluq proqramına cəlb edilməsi üçün də qeydiyyat aparılıb.